Kapital Bank 31 dekabr Dünya Azərbaycanının həmrəyliyi günü və Yeni İl bayramı ərəfəsində növbəti sosial layihəsini reallaşdırıb. Layihə çərçivəsində bank əməkdaşları Qarabağ qaziləri və şəhid ailələri ilə görüş keçiriblər. Ölkənin birinci bankı olan Kapital Bankın rəhbərliyi və əməkdaşları bayram ərəfəsində Müdafiə Nazirliyinin tabeliyində olan N saylı hərbi hissəni ziyarət edib. Ailələrindən, evlərindən uzaqda olan əsgərlərlə birgə bayramı qeyd etmək onlarda xoş əhval yaratmaqla yanaşı, həm də psixoloji hazırlıqlarda müsbət təsir göstərir. Bədi də vətən uğrunda canından keçən şəhidlərin yaxınlarına, həmçinin vətənin keşiyində duran əsgərlərə mənəvi dəstək olmaq, onların daim Kapital Bankın diqqətində olduğunu bildirməkdir. Tədbirdə çıxış edən Kapital Bankın idarə heyətinin sədri Rövşən Allahverdiyev, əsgərləri, zabitləri və şəhid ailələrini qarşıdan gələn dünya azərbaycanlılarının həmrəylik günü və yeni il münasibəti ilə təbrik edib. Tədbirin keçirilməsinə dəstək olan Müdafiə Nazirliyi və Hərbi hissə komandirinə təşəkkürünü bildirib. Bank rəhbərliyi əsgərlər üçün yaradılan şəraitlə tanış olduqdan sonra şəxsi heyətlə birgə nahar edib. Görüşün sonunda əsgərlərə və şəhid ailələrinə bayram sovqatı paylanılıb, hərbi hissəyə istifadəsi üçün hədiyyələr təqdim olunub.